Azərbaycan Xalq Cəbhəsi Partiyasının Salyan rayon təşkilatının sədri Zamin Salayev saxlanılıb. O, bıçaqla bir nəfərə xəsarət yetirməkdə şübhəli bilinir. Hadisənin Qaradağ rayonu Lökbatan qəsəbəsində baş verdiyi qeyd olunur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi münasibət bildirib. Belə ki, Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə fevralın 7-si gecə saat 1 radələrində Qaradağ rayonu ərazisində Lökbatan dairəsi adlanan yerdə naməlum şəxs xuliqanlıq zəminində sahil qəsəbə sakini 1980-ci il təvəllüdlü Natiq Bafadarovlu Süleymanova bıçaqla qarın və əl nahiyəsindən xəsarət yetirərək hadisə yerindən uzaqlaşıb. Yaralı xəstəxanaya yerləşdirilib. Qaradağ rayon polis idarəsi əməkdaşları tərəfindən hadisəni törətməkdə şübhəli bilinən Salyan rayon sakini 1976-cı il təvəllüdlü Zamin Oktayoğlu Salayev isə saxlanılıb. Faktla bağlı araşdırma aparılır.